Əziz tələbələr, bugün tədris edəcəyimiz fən Azərbaycan dilində işgüzar və akademik kommunikasiya fənnindən nitq və onun əsas cəhətləri mövzusudur. Biz bu mövzu ilə bağlı aşağıdakı ədəbiyyatları sizə tövsiyə edirik. Ədəbiyyatların əl çatanlığı təmin olunsun deyə bizim Naxçıvan Dövlət Universitetinin kitabxanasında bizim hörmətli professorumuz Sədaqət Hüseynovanın Nitq mədəniyyəti və üslubiyyat kitabı bizim kitabxanamızda var və bir də Boltxan Xəlilovun Azərbaycan dilində işgüzar akademik kommunikasiya əsəri burada var. Əziz tələbə dostları, sual oluna bilər ki, niyə məhz nitq mədəniyyəti? Mən sizə əvvəlki dərslərimizdə məlumat vermişdim ki, 2020-ci ilə qədər bu fən nitq mədəniyyəti və üslubiyyat başlığı altında, yəni fənn olaraq bu şəkildə tədris olunurdu. Amma 2020-ci ildən sonra artıq Azərbaycan dilində işgüzar və akademik kommunikasiya fənni kimi tədris olmağa başladı və professor Boltxan Xəlilov da həmin bu əsəri ilk dəfə olaraq nəşr elətdirdi və tələbələrin ixtiyarına verildi. Və mən bugün sizinlə bu dərsimizə də gətirmişəm. Demək, Professor Nadir Məmmədlinin Azərbaycan dilində işgüzar və akademik kommunikasiya əsəri bu yeni monoqrafiyadır və demək olar ki, bizim dərsdə keçdiyimiz, sizə tədris elədiyimiz bütün mühazirə mətnlərinə uyğun olan demək, məsələlər həmin bu monoqrafiyada öz əksini tapıb. Bir də, əziz dostlar, onu deyim ki, o qədər sadə, anlaşılıqlı dillə yazılıbdır ki, ona görə də bu əsəri oxumağınızı sizə tövsiyə edirəm və əlçatanlıq da təmin olunub. Çünki müəllif özü bu kitabdan bizim demək, kitabxanamıza bir neçə nüsxə təqdim eləyib. Demək, ədəbiyyatla bağlı bu qədər. Əziz dostlar, demək, bizim bugün nitq və ona verilən tələbləri demək biz 9 ümumi başlıq altında ümumiləşdirmişik. Bunlardan birincisi nitqin aydınlığıdır. Mən bizim planımıza keçməmişdən əvvəl, bu başlığa keçməmişdən əvvəl nitq və ona verilən tələbləri sizə izah eləməmişdən qabaq, mən sizə bir neçə kəlmə nitq ilə dil haqqında və bunu biri-birindən fərqləndirən məsələlərlə bağlı məlumat vermək istəyirəm. Əziz dostlar, nitq nədir? Nitq ümumi bir anlayışdır. Çünki dili yaradan xalqdır, onu inkişaf elətdirən də xalqdır, onun qayğısına qalan da xalqdır. Amma dil ümumi bir anlayışdır. Amma nitq fərdi bir məsələdir. Bu isə fərdidir. Yəni, dil öz əksini nitqdə tapır. Nitq isə öz mənbəyini dildə tapır. Dildən, əgər bizim dilimiz yoxdursa, nitqimiz necə formalaşa bilər? Ona görə də biz nitqimizlə, yəni ona qoyulan tələblərlə bağlı, mən sizin üçün planımızda nəzərdə tutulan, bax, nitqin aydınlığı ilə bağlı bir neçə kəlmə demək istəyirəm və nitqin aydınlığı necə olmalıdır? Əziz tələbə dostlar, biz ötən dərslərimizdə mən sizə məlumat vermişdim ki, demək, bir var təşkil olunmuş nitq, biri də var təşkil olunmamış nitq. Bəzən biz buna spontan nitq də deyirik. Təşkil olunmuş nitq nədir? Bizim əgər əvvəlcədən məlumatımız olur ki, biz hər hansı bir mövzu ilə bağlı, filan auditoriyada, filan məsələ ilə bağlı hər hansı bir yerdə biz, demək, bizim məruzəmiz olacaq və biz bu məsələ ilə bağlı çıxış eləyəcəyik. Bu artıq təşkil olunmuş nitqdir. Təşkil olunmuş nitq əvvəlcədən hazırlanılır. Bax, ona görə də buna deyirlər təşkil olunmuş nitq. Təşkil olunmuş nitq ilk növbədə və yaxud da təşkil olunmamış nitq və yaxud da spontan nitq, bunların hər biri aydın olmalıdır. Ona görə aydın olmalıdır ki, biz məruzə eləyən zaman, biz çıxış eləyən zaman bizim qarşımızda oturan auditoriya bizim nə dediyimizi başa düşməlidir. Ona görə də nitqin aydınlığı üçün biz əvvəlcədən bizə verilmiş mövzu ilə bağlı faktları müəyyənləşdirməliyik. Mütləq faktlar müəyyənləşməlidir və həmin müəyyənləşən faktlar, seçilən faktlar sistemləşdirilməlidir. Həmin sistemləşdirilmiş faktlar isə təkmilləşdirilməlidir və onların hər birinin mənbəsi göstərilməlidir. Dostlar, nitqin aydınlığında bizim
əsasən diqqət eləyəcəyimiz məsələlərdən də biri, biz danışarkən çətin sözlərdən, çətin ifadələrdən, anlaşılmayan sözlərdən istifadə etməməliyik. Əgər auditoriyada əyləşən hər kəs bizi başa düşürsə, onda demək nədir? Bizim nitqimiz aydındır. Əgər məsələn hər hansı bir köhnəlmiş sözdən, terminlərdən və yaxud da ki, hər hansı bir alınma sözdən istifadə ediriksə, biz mütləq bunun auditoriya qarşısında izahını da verməliyik. Çünki axı qarşı tərəf bizim nitqimizi başa düşməlidir, bizim nitqimizi dərk eləməlidir. Bir də danışarkən nitq o vaxt aydın olur ki, onda deyirlər ki, məsələn, filan natiqin diksiyası formalaşır. Diksiya çox önəmli bir, vacib bir məsələdir danışarkən. Ona görə də diksiya da sadəcə olaraq, yəni o gün üçün formalaşmır. Biz əvvəlcədən, orta məktəbdən, universitetdən, yəni seminar dərslərində və digər məsələlərdə öz nitqimizi, öz diksiyamızı təkmilləşdirməliyik. Aydın nitqi bütün auditoriya başa düşür və sənin dediyin hər bir sözü mənimsəyir. İndi isə dostlar, biz planda nəzərdə tutduğumuz nitqə verilən əsas tələblərdən biri də nitqin, bax bu ikinci məsələ, nitqin yığcamlılığıdır. Nitqin yığcamlılığı nə deməkdir? Hər bir mənada nitq yığcam olmalıdır. Necə yığcam olmalıdır? Yəni, zəruri biz çıxış eləyərkən zəruri sözlərdən istifadə eləməliyik. Qısa, aydın və lakonik danışmalıyıq. Ona görə də yəni bizim əsas nitqə verilən tələblərdə yığcamlığı nəzərə alarkən biz demək əsasən bizə vacib olan məsələləri izah eləməliyik, təhlil eləməliyik və o məsələlərə aydınlıq gətirməliyik. Bir də nitqin yığcamlığı deyəndə nəyi nəzərdə tuturuq? Əziz dostlar, əgər bizim nitqimiz, bizim eləyəcəyimiz məruzə, mətin, çıxış hansı auditoriya üçün nəzərdə tutulub? Bax, mən onu artıq bunu təkrarçılığa yol verməmək üçün nitqin orijinallığında mən onu sizə deyəcəyəm. Amma nitqin yığcamlılığında biz adətən gərəksiz sözlərə, lüzumsuz ifadələrə və ən əsası təkrar sözlərə, təkrarçılığa yol verməməliyik. Biz nitqin təmizliyi əvvəl xüsusda bir insanın özünün üslubunun təmiz olması deməkdir. Baxın, biz çıxış eləyərkən, biz hər hansı bir məsələ ilə bağlı münasibətimizi bildirərkən çalışmalıyıq ki, ədəbi dildə danışaq. Ədəbi dildə danışanda biz onda məhəllə sözlərdən, ondan sonra dialekt və şivələrdən istifadə eləmirik. Düzdür dostlar, məsəl deyək ki, biz auditoriyada oturmuşuq, məni indi izləyən tələbə dostlarımda hərəsi bir yerdən, bir kənddən, bir kəndin bir məhəlləsindən, Azərbaycanın müxtəlif bölgələrindən ola bilərlər. Bu normaldır. Bizim anamızdan necə öyrənmişiksə, o şəkildə danışmağa üstünlük veririk. Amma dostlar, biz o şəkildə danışarkən bunu kürsülərə, ciddi məclislərə aparmamalıyıq. Yəni, məhəllə sözlərdən, o ifadələrdən istifadə eləməməliyik. Əvvəl xüsusda dilimizdə tüfeyli sözlərdən, pejorativ ifadələrdən, ondan sonra jargon sözlərdən, tabu sözlərdən çalışmalıyıq ki, istifadə eləməyək. Və yeri gəlmişkən nitqin təmizliyi ilə bağlı mən sizin diqqətinizə bir məsələni də çatdırmaq istəyirəm. Mən həmişə çalışıram ki, öz tələbə dostlarıma informasiya da verim. Məsələn, bəzi məsələlər bizim sizə verdiyimiz mühazirələrdə, ədəbiyyat siyahısı sizə təqdim olunub. Orada bəzi məsələlərə aydınlıq gətirilir. Amma müəllimlərin təcrübəsi sizdən daha çox olduğuna görə istəyirəm ki, əlavə bir informasiya da verim. Tələbə dostlarım, siz bilirsiniz ki, Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin siyasətinin prioritet istiqamətlərindən biri Azərbaycan dilinin, ana dilinin saflığının, təmizliyinin qorunmasıdır. Necə ki, 2025-ci il noyabr ayının 3-də Azərbaycan Milli Elmlər Akademiyasının 80 illik yubileyində çıxış eləyərkən orada bir neçə məsələyə toxundu. Əlal xüsusda Azərbaycan dilinin təmizliyi, saflığı məsələsinə qorundu ki, baxın, burada göstərdiyimiz nitqin təmizliyi məsələsi cənab Prezidentin çıxışında ciddi bir irad olaraq ictimaiyyətin diqqətinə çatdırıldı. Nə deyirdi cənab Prezident? Deyirdi ki, əgər bir sözün
qarşılığı Azərbaycan dilində, bir terminin qarşılığı Azərbaycan dilində varsa, biz bunu yad dillərdə istifadə ediriksə, bu ya səhvdir, ya da təxribatdır. Hər ikisi yol verilməzdir. Məntiqə baxın, həqiqətən də belədir. Əgər həmin sözün, alınma sözün, dilimizə gələn sözün qarşılığı bizim dilimizdə vardırsa, biz niyə başqa sözlərdən istifadə edirik? Dostlar, yeri gəlmişim bir şey deyim ki, orta əsrlərdə alabildiyincə ərəb-fars mənşəli sözlərdən istifadə olunurdu. Ələlxüsusda ziyalılarımız bundan istifadə edirdilər. O dövrün klassikləri istifadə edirdilər. Bu da təsadüfi deyildi. Niyə görə belə idi? Çünki orta əsrlərdə ərəb dili elmin dili idi. Şeirin dili fars dili idi. Ona görə də bizim klassik dövrün ədəbiyyatı izafət tərkibləri ilə doludur. Amma 20-ci əsrin əvvəllərindən başlayaraq, hələ ondan əvvələ də qayıtsaq, Vaqifin dili ilə dilimizdə artıq bizim milli sözlərimiz, milliləşmə getdi. Milli sözlərimizdən, ana dilindən, xalq dilindən istifadə olunmaq və ədəbi dil o dövrdə zənginləşdi. Və yeri gəlmişən deyim ki, dostlar, bugün dünyada İngilis dili ikinci ünsiyyət vasitəsidir. Bu təsadüfi deyil. Və biz də 21-ci əsrdə xarici dil bilməyin əleyhinə deyilik. Necə ki, umumilli liderimiz Heydər Əliyev cənabları deyirdi ki, mən istəyirəm ki, Azərbaycan gəncliyi İngilis dilini, Rus dilini, Fransız dilini, hətta Çin dilini bilsinlər. Amma ilk növbədə Azərbaycan dilini, öz ana dillərini bilməlidirlər. Ona görə də, dostlar, siz nə qədər çox dil bilirsinizsə, biz sizinlə bir o qədər çox fəxr eləyirik. Necə ki, cənab prezidentimiz də dedi ki, mən daha artıq dil bilsəydim, bir o qədər fəxr eləyərdim, xoşbəxt olardım. Amma hər hansı bir dildə danışırsansa, o dilin saflığına, bax burada göstərdiyimiz kimi təmizliyinə riayət eləmək lazımdır. Məsələn, biz Azərbaycan dilində danışırıqsa, əgər başqa dillərdən, qırıq-qırıq kəlmələrdən istifadə ediriksə, həm o dilin gözəlliyini pozuruq, həm də Azərbaycan dilinin saflığının, təmizliyinin qarşısını alırıq, onu təhlükə altında qoyuruq. Yenə istat vermək istəyirəm, necə ki, cənab prezidentimiz 2026-cı ilin yanvar ayının 5-də yerli televiziya kanallarına verdiyi müsahibəsində dilimizlə bağlı həyəcan siqnalı verdi və dedi ki, belə olsa bizim dilimiz yavaş-yavaş, damcı-damcı yox olmaq təhlükəsində qalacaq. Ona görə də bizim hər birimiz Azərbaycan dilinin və ələlxüsusda nitqin təmizliyinin demək qayğısına qalmalıyıq. Dostlar, gələk nitqin düzgünlüyünə. Bu da nitqə verilən tələblərin içərisində nitqin düzgünlüyü də demək növbəti tələblərdən biridir. Bizim nitqimiz düzgün olmalıdır. Niyə görə? Çünki nitqi pozan bəzi məqamlar var. Əziz tələbə dostlar, necə ki, biz yazarkən orfoqrafiya qaydasına riayət edirik, danışarkən də öz nitqimizi qarşı tərəfə çatdırarkən də orfoepiya qaydalarına riayət eləməliyik. Orfoqrafiyanın öz qaydaları, orfoepiyanın öz qaydaları var. Yazının öz tələbləri, tələffüzün öz tələbləri var. Bax, nitqin düzgünlüyündə biz bunlara riayət eləməliyik. Və daha yaxşı olar ki, dostlar, biz yazarkən Azərbaycan dilinin qrammatik normalarına diqqət eləyək, danışarkən ədəbi dil normalarına riayət eləməliyik. Və nitqin düzgünlüyü üçün isə biz xeyli sayda ədəbiyyat oxumalıyıq. Əgər bir insanın nitqi necə zəngin ola bilər, o bədii ədəbiyyatı oxumayıbsa, bədii ədəbiyyatın mütaliəsi ilə məşğul olmayıbsa, ən azından heç olmasa klassiklərimizdən bir neçə qəzəli, şeiri əzbərləməyibsə, onun nitqi necə düzgün ola bilər və necə zəngin ola bilər. Dostlar, biz burada demək, nitqin düzgünlüyü və nitqin zənginliyi. Biz planı elə qurmuşuq ki, nitqə verilən tələblərin içərisində digər başlıq paraqraf, digərinin, ondan əvvəlkinin məntiqi davamıdır və bunların arasında məntiqi bir bağ var. Demək, dostlar, biz dedik ki, nitqin düzgünlüyündən söhbət gedərkən, biz ələlxüsusda atalar sözlərindən, zərb məsələlərdən istifadə eləməliyik, bədii ifadə vasitələrindən daha çox istifadə eləməliyik, metaforalardan istifadə eləməliyik. Axı bizim dilimiz zəngin dildir. Bu dil əsrlərin sınağından gəlib çıxıb. Bizim hər bir kəlməmiz, hər bir sözümüz almaz dəyərindədir. Necə ki, almaz
kömür almaz olana qədər torpağın altında min illərlə bişir. Düz deyil dostlar. Bizim hər bir kəlməmiz, hər bir sözümüzdə bax bu günümüzə gəlib çatana qədər əsrlərin sınağından keçib, tarixin sınağından keçib, analarımızın, atalarımızın öğüt nəsihətində, analarımızın laylasında kamilləşə, puxtələşə, zənginləşə, bax gəlib bu gün müasir dövrümüzə çatıb. Ona görə də çalışaq ki, indidən bizim nitqimiz formalaşır. Uşaqlar, biz bunu yadımızdan çıxartmayaq. Sadəcə beynin öz yaddaşı yoxdur. Gözün öz yaddaşı var, qulağın öz yaddaşı var, dilin və əlin öz yaddaşı var. Biz çalışmalıyıq ki, həmişə iki dostla söhbət eləyəndə belə öz nitqimizi təmiz saxlayaq, nitqimizi təmiz tutaq, nitqdən düzgün istifadə eləyək, düzgün sözlərdən, dil faktlarından istifadə eləyək. Bax, paremioloji ifadələrdən. Paremioloji ifadələr nə deməkdir? Atalar sözləri, zərb məsələləri, ondan sonra tapmacalar və digərləri, bunların hər biri paremioloji ifadələrdir. Biz çalışıb pejorativ ifadələrdən uzaq olmalıyıq ki, nitqimiz zəngin və düzgün alınsın. Pejorativ ifadələrsə ictimaiyyət arasında deyilməsi qadağan olunmuş sözlərdirlər. Bax, biz bu sözlərdən həmişə məişətdə belə uzaq olmalıyıq ki, dilimizdə alışqanlıq yaranmasın. Ona görə də ictimai yerlərdə biz bu sözlərdən istifadə etməyək. Demək, biz dedik ki, nitqin zənginliyində adından da göründüyü kimi bizim Azərbaycan dilinin, Azərbaycan ədəbiyyatının sarsılmaz özülə malik olan milli mənəvi dəyərlər sistemində öz əksini tapan, biraz əvvəl dediyim kimi, nə qədər bizim paremioloji ifadələrimiz var. Ondan sonra atalar sözləri, zərb məsələləri bax, bizim nitqimizi zənginləşdirir və düzgünlüyünü təmin edir. Əziz dostlar, indi isə biz keçək nitqin sadəliyi və təbiiliyinə. Nitqin sadəliyi və təbiiliyi deyəndə az danışmaq, qısa danışmaq nitqin sadəliyi və təbiiliyi deyil. Biraz əvvəl dediyim kimi, əgər biz nitqin aydınlığına, yığcamlığına, təmizliyinə, düzgünlüyünə, zənginliyinə riayət eləsək, elə bizim nitqimiz təbii alınacaq və gözəl alınacaq və nitqimiz sadə alınacaq. Biz işlətdiyimiz sözləri auditoriyada başa düşülməsinə riayət eləməliyik. Ki, bizim dediyimiz sözlər, terminlər və yaxud da ki, dediyimiz, orada işlətdiyimiz ifadələr auditoriya tərəfindən anlaşılsın və o zaman nitq sadə olur. Və yaxud da ki, biz çıxış eləyərkən, cümlə qurarkən məntiqli cümlələr qurmalıyıq. Məntiqli cümlələr quranda, bax, nitq sadəliyini öz auditoriyasına göstərmiş olur. Bayağı sözlərdən, ondan sonra lüzumsuz sözlərdən, ifadələrdən uzaq olmalıyıq. Mürəkkəb cümlə qurmaq günah deyil danışarkən, qəbahət də deyil. Amma nə qədər sadə, anlaşılıqlı, auditoriyanın bizə başa düşəcəyi şəkildə danışsaq, bizim nitqimiz o qədər sadə olar və təbii olar. Əziz dostlar, indi isə keçək nitqin orijinallığına. Bu da nitqə qoyulan tələblərin içərisində sıralama etibarı ilə 7-ci məsələdir. Hər bir şəxsin nitqi, biraz əvvəl biz sözümüzün əvvəlində dedik axı, nitq şəxsin özünə məxsusdur. Nitq orijinal olmalıdır. Orijinallıqsa, yəni o insanın özünün, çıxış eləyən məruzətinin üslubundan asılıdır. Nitq o zaman orijinal olur ki, onun üslubu da, özünün üslubu da orijinaldır. Gəlin belə götürək dostlar, biz başqalarının fikirlərini, başqasının məruzəsini əzbərləyib, əzbərdən deyiriksə, burada orijinallıqdan söhbət gedə bilməz ki, o vaxtı oradakı seçilmiş sözlər, ifadələr bizim öz əqlimizin, öz düşüncəmizin, öz bilik və bacarığımızın təzahürü olanda, bax, nitq o zaman orijinal olur. Çünki biz artıq nəyi, necə deyəcəyimizi bilirik. Ona görə də, bax, burada davamlılıq təmin olunur və nitq çox orijinal olunur. Ona görə də əvvəlcədən demək, yaxşı olar ki, orijinal nitqlər necə olur? Məsələn, mən sizdən fərqli olaraq həyat təcrübəm, iş təcrübəm, saysız hesabsız məruzələr dinləmişəm, saysız hesabsız tədbirlərdə iştirak eləmişəm və oradakı nitqlərə diqqətlə qulaq asmışam. Bilirsiniz dostlar, kimin nitqi daha çox orijinal olur? O insanlar ki, auditoriyanın nəbzini tuta bilirlər.
auditoriya ilə göz təması qura bilirlər. Biz birinci mühazirəmizə qayıdaq. İşgüzar akademik kommunikasiya fənnindəki qaydaları mən sizə öyrətmişdim, təhlil eləmişdim. Orada deyirdik ki, demək, göz təması qurmaq. Əsas məsələ auditoriya ilə göz təması qurmaq. İkinci bir məsələ tələffüz məsələsidir. Tələffüz və nəfəs kontrol altında tutulmalıdır. Əgər nəfəs daralırsa, sözlərin deyilməsi, sözlərin uzanması, onda auditoriya yorulur və insanın ağzında quruluq əmələ gəlir. Bu da, dostlar, sizə bir şey deyim ki, bunu heç vaxt yadımızda saxlamayaq. Dil, dilçilik elminin obyektidir, predmetidir. Nitqi isə psixologiyanın obyektidir. Dil məsələlərini dilçilik öyrənir, nitq məsələlərini psixologiya öyrənir. Bax, nitqin orijinallığı insanın psixologiyasından süzülüb gəlir. Bizim, əgər xatırlayırsınızsa, 5-ci mühazirəmizdə işgüzar kommunikasiyanın temperamentin işgüzar kommunikasiyaya təsiri. Yaxşı xatırlayırsınız siz onu. Ona görə də, bax, nitqin orijinallığında biz artıq çıxış eləyənin, məruzə eləyənin temperamentini müəyyənləşdirə bilirik. Onun psixoloji durumunu müəyyənləşdirə bilirik. Səsinin ahəngindən, auditoriya ilə qurduğu göz təmasından və digərindən artıq həmin onun psixoloji vəziyyəti, o günkü halı artıq bizə bəlli olur və nitq o vaxtı bir də orijinal olur ki, məsələn, deyək ki, çıxanda quru ifadələrlə, əzbərlənmiş sözlərlə auditoriya müraciət eləmək olmaz. Yaxşı olar ki, biz çıxışımıza başlamamışdan əvvəl hər hansı bir klassikdən bir nümunə gətiririk. Klassikin fikrindən və yaxud da ki, bir oxuduğumuz bir əsərdən bir sitat veririk, bir istinad edirik və yaxud da ki, bir şeir parçası ilə auditoriyaya müraciət edirik. Biz bunu rəsmi tədbirlərdə, prezidentlərin çıxışlarında da müşahidə eləmişik. Görürsünüzmü? Tamaşaçıya nə qədər xoş gəlir. Bax, ona görə də nitqin orijinallığı deyəndə, dostlar, biz bunları nəzərə almalıyıq. Nitq nə ucadan olub insanları yormalı, nə də alçaq səsinə danışılıb insanların o zaman daxı eşitmək təmin olunmur. Auditoriyada, arxa cərgələrdə oturanlar var. Bax, nitqin orijinallığı təxminən bu deməkdir. Ondan sonra növbəti nitqin münasibliyidir. Dostlar, nitqin münasibliyi deyəndə, demək, biz nəzərə almalıyıq ki, nitqin münasibliyi, bunu necə başa düşməliyik, necə dərk eləməliyik, nitqin münasibliyi, bu nə deməkdir? Dostlar, biz hər hansı bir yerdə nitq söyləyərkən, onu nəzərə almalıyıq ki, biz o nitqi harada söyləyirik, harada deyirik. Ona görə də, bax, nitqi söyləyərkən biz nəzər almalıyıq ki, biz televiziya və yaxud da ki, radioya müsahibəmi veririk və yaxud da ki, hər hansı bir geniş bir auditoriyada mühazirəmi deyirik və yaxud da haradasa çıxış mı eləyirik. Mən sizə məlumat üçün deyim ki, çıxışlar bəzən 3-5 dəqiqə, bəzən 5-10 dəqiqə, bəzən 10-15 dəqiqə, bəzən 15-20 dəqiqə, bəzənsə haradasa 80 dəqiqəlik olur. Niyə görə? Gəlin bunları izah eləyək. Nitqin münasibliyində bu maraqlı məsələlərdən biridir. Dostlar, demək, biz əgər bir müəllim auditoriyada, mühazirə dərsində 80 dəqiqə həmin mövzu ilə bağlı məlumat verir. O zaman o 80 dəqiqə üçün fikirləşməlidir ki, bu yəni əvvəlcədən təşkil olunmuş nitq, yəni mühazirə mətnində tələbələrə nələri çatdırmalıdır. Və yaxud da deyək ki, bir kitab təqdimatıdır, hər hansı bir demək, əlamətlər bir tarixi hadisə ilə bağlı olan bir proqram tutulub. Orada isə o tədbirdə 1 saat, 1 saat 20 dəqiqə və yaxud da 2 saat çəkə bilər. Orada isə bizim məruzə mətnlərimizi çatdırmaq üçün haradasa 15-20 dəqiqə vaxt ayrılır. Çünki bir mövzunun müxtəlif istiqamətlərini bir neçə məruzəçi auditoriya təqdim eləyir. Ona görə də nəzərdə tutulur ki, 15-20 dəqiqə. Və yaxud da, deyək ki, bir konferans keçirilir, onun bir bölmə iclasları var. Bölmə iclaslarında nəzərdə tutulub 10-12 nəfərin çıxışı. Axı, çox informasiya da beyni yüklüyür. Ona görə orada çıxışlar haradasa 10 dəqiqəlik zaman ayrılır. Biz nə etməliyik? Həmişə nitqin münasibliyi deyəndə
biz vaxt məsuliyyətini mütləq nəzərə almalıyıq. Vaxt məsuliyyəti nəzərə alınmırsa, onda həm auditoriya yorulur, sıxılır, informasiya artıq qarşı tərəfin beyninə getmir və bizim danışdıqlarımızın da heç bir mənası olmur və bizdən sonra çıxış eləyənlərə biz maneəçilik törətmiş oluruq və onların haqqına girmiş oluruq. Ona görə də nitqin münasibliyi deyəndə həmişə biz auditoriyanı nəzərə almarıq. Müəllim tələbələri üçün başqa səpkidə mühazirə deyir. Amma eyni müəllim universitet rəhbərliyin qarşısında o məruzə ilə və yaxud da ki, o məsələ ilə bağlı çıxış eləyəndə tamamilə fərqli bir səpkidə çıxış eləyir. Əgər burada səmimiyyət, auditoriyada biraz səmimiyyət, tələbələrlə sual-cavab, məsələn, biz bəzən ritorik suallar qoya bilirik ortalığa. O ritorik suallar bilirsiniz nə deməkdir? Cavabsız suallar deməkdir. Məsələn, Hüseyn Cavidin bir şeiri var idi. Bilməm niyə getdin, niyə döndün, niyə baxdın, pəmbə bulutlar kimi çaxdın. Burada ritorik sualdır da. Bunun cavab tələb eləmir ki. Bax, nitqin münasibliyində də auditoriyanı nəzərə almaq lazımdır və nitqin ciddiyyətinə diqqət eləmək lazımdır. Ondan sonra sonuncu nitqə verilən əsas tələblərin içində nitqin rabitəlliyi məsələsidir. Dostlar, nitq rabitəli olmalıdır. Bizə verilmiş, bizim çıxış eləyəcəyimiz, bizim danışdığımız mövzu ilə bizim fikrimizi çatdırmaq, ifadə elədiyimiz mətləblə bizim dediklərimiz uzlaşmalıdır, aydın olmalıdır. Məsələn, gəlin belə götürək. Nitqdə rabitəlilik nədir? Məsələn, mən dilçi, filoloq olduğuma görə hər hansı bir auditoriyada, hər hansı bir tədbirdə deyək ki, bizə bir mövzu verilir. Gəlin belə götürək. Azərbaycan dilinin keçdiyi tarix inkişaf yolu. Azərbaycan dilinin biz birinci neyinirik? Azərbaycan dilinin keçdiyi tarixi inkişaf yoluna keçməmişdən əvvəl planımızı hazırlayırıq. Birinci nədəndən danışmalıyıq? Azərbaycan dilinin tarixindən, Azərbaycan dilinin bu günə qədər keçdiyi inkişaf yolundan danışarsan, məsələn, gəlin götürək, deyirik ki, ana dilli ədəbiyyat başlayır 13-cü əsr, İzzəddin Həsənoğlunun qəzəli ilə apardı könlümü qənfazə, dilbər, dilbər, nə dilbər. Bu cür başlayır, ana dilli ədəbiyyat oradan başlayır. Biz əgər 13-cü əsrdən sonra mütləq 14-cü əsrdə Nəsiminin və Qazi Bürhanəddidən danışmalıyıq. Qazi Bürhanəddinin tüyoqlarından, Nəsiminin fəlsəfi, traktat əsərlərindən danışmalıyıq, onun qəzəllərindən danışmalıyıq. Əgər biz gəlib keçsək, onda deyək ki, 16-cı əsrə, Şah İsmail Xətaiyə və yaxud da ki, Füzuliyə, onda burada rabitəllik itər. Və bu cür sistemindən gəlirik, demək, klassik Azərbaycan ədəbiyyatından onu mərhələli şəkildə onu izah edirik, ondan sonra gəlirik Sovet əsrin əvvəllərindəki, məsələn, 1918-ci il, 20-ci illər arasındakı Azərbaycan Xalq Cümhuriyyəti dövrünə, ondan sonra keçirik Sovet dövründə Azərbaycan dilinin inkişaf mərhələlərindən danışır, Sovet dövründəki Azərbaycan dilinin qarşılaşdığı problemlər və yaxud da ki, dilimizlə bağlı aparılan tədqiqatlar və bir də ondan sonra müstəqillik dövrünə. Təbii ki, bax, bu dövrləşməlini biz bu şəkildə aparanda, bax, onda rabitəllik itməz. Və burada da birinci girişi qoyuruq, girişdə danışırıq, girişdə nə danışacağımız, əsas mətndə nə danışacağımız və ondan sonra isə nəticə haqqında biz auditoriyamıza, bizi dinləyənlərə məlumat veririk. Və bu məlumatı verəndən sonra, ondan sonra buradakı bax, bu rabitəllik onda pozulmur. Bir də mütləq ki, mübtəda ilə xəbər uzlaşmalıdır. Bundan da rabitəlliyi poza bilmərik. Bir də bir fikri bitirməmiş digər bir fikrə keçmək olmaz. Əziz tələbə dostlar, biz sizinlə bugünkü video dərsimizin sonuna çatdıq. Biz bugün sizlərlə nitq və ona verilən tələblər mövzusunu öyrəndik. Onu 9 paraqraf altında təhlil elədik. Əziz tələbə dostlar, biz sizinlə bugünkü video dərsimizin sonuna yaxınlaşdıq və sizlərlə nitq və ona verilən tələbləri 9 paraqraf altında maddələrlə öyrəndik. Diqqətinizə görə minnətdarlığımı bildirirəm. Sağ olun dostlar.